Boşanmaların əsas səbəbi. Birinci növbədə ailəyə olan kənar müdaxilələr. Dua-dua üstündən yazılır ki, qaynanan ağzı bağlansın, baldızın ağzı bağlansın. Bircə üstü qutarsaydı, evləndirərdi. Ər evinə yola salanda deyir, qızımdan arxayınam, Allaha şükür, qızım dillidir. Otur bu qadını dinləmək lazımdır, o danışmaq istəyir. Qaynanalar bir siz nə deyirlər, deyə evimizi dağıdanlar bunlardır. Bir səbəb türk seriallarıdır. Ərim ola mən başqası ilə münasibətim var, istəyirəm problem yaranmasın. Din sosial şəbəkəyə istifadə etməyə qadağa qoymur. Din yarananda sosial şəbəkə vardır. Yəni İslami təbliğat çox zəifdir. Heyvan nəsli artırmaq üçün cütləşir. Ciddi şəkildə gənclər nikaha girməmişdən öncə psixoloq yanına getməlidirlər. Bəlkə də psixiatr yanına. Qadın deyir mən deyən olmalıdır, kişi deyir mən deyən olmalıdır. Heç kim demir Allah deyən olmalıdır. Valideynlər də öz yerində durmağı bacarmalıdır. Yəni ailə quran gənclərdir.